Salam, hər vaxtınız xeyir olsun, dəyərli abituriyentlər, xoş gördük sizləri. Bilirik ki, artıq 3 martda imtihan verən şagirdlər biraz daha rahatladılar, imtihanlarını verib rahat oturublar. İndi qaldı kimlər? Təbii ki, 10 martda imtihan verəcək abituriyentlər. Sizlərə də təbii ki, uğurlar arzulayıram. İnşallah ki, nəticələriniz yüksək olar və bu videomuzda sizlərlə 10 martda düşə biləcək sual tipləri, nələr düşə bilər, nələrə fikir verməlisiniz? Çünki bizim artıq əlimizdə 3 mart imtahanı var. Təbii ki, onun səviyyəsində olacaq bir imtahan olacaq sizə və oradakı sualların ətrafında olacaq bir suallar olacaq. 3 mart əsasında 10 mart imtahanına nələr düşə bilər? Bunlardan danışacağıq və eyni zamanda videomuzun irəliyən dəqiqələrində siz həmin sual nümunələrini də görərsiniz. Deməli 10 dənə özümüzün hazırladığımız suallar var ki, həmin bu 3 martın əsasında hazırlamışıq. Onların da sizə faydası toxuna bilər. Həmin sualları da mütləq izləyin. Qrammatika suallarıdır. Mətnlər haqqında da təbii ki, başqa bir videomuz olacaq. Deməli, baxın, mən sizə 3 martda olan sualların ətrafında müəyyən tövsiyələr verəcəm. Sonra keçək digər hansı ki bizim hazırladığımız suallara baxaq. Və bu arada bir balaca reklam salım araya. Bilirəm, reklamları sevirsiniz. Deməli, bizim 10 martdan dərhal sonra sınaq qrupumuz fəaliyyətə başlayacaq. Xüsusən 3-cü qrup abituriyentləri və sertifikasiya imtahanına hazırlaşan müəllimlər həmin qruplara qoşulub özlərini biraz daha təkmilləşdirə bilərlər, inkişaf elətdirə bilərlər. Çoxsaylı sınaqlar işləmək istəyirsinizsə və eyni zamanda bütün mövzuları ardıcıl şəkildə izahını və hər mövzuya uyğun sınaqlar işləmək istəyirsinizsə, o zaman bizim sınaq qrupları sizlər üçün həqiqətən faydalıdır. Başqa sınaq qrupları çox görmüşük. Təbii ki, həftəyə bir dənə sınaq atırlar və yaxud da 3 günə bir dənə sınaq. Bizdə belə deyil. Məsələn, bizim keçən ay başlayan sınaq qrupumuzda 42 dənə sınaq işlənilib və demək olar ki, sintaksisə daxil olmaqla mövzuların hamısı video şəklində atılıb, uyğun da sınaqlar atılıb. Və nömrəmiz 070-535-35-55. Bu nömrədən WhatsApp-ına yazıb həmin qruplara qoşula bilərsiniz artıq. Deməli, baxın, birinci sual burax 3 martda düşən ümumiləşdirici sözlərlə bağlıdır. Sizə düşə bilər əlavələrlə bağlı sual. Çünki onun ətrafında bir mövzudur. Çox güman ki, əlavələrlə bağlı bir sualınız olacaq. Bunu xüsusən diqqətdə saxlayın. Əlavələrin durğu işarələri və yaxud da əlavəni tapmaq nəyin əlavəsidir? Məsələn, bunun haqqında videolarımız var. Kanaldan axtarıb tapa bilərsiniz. Sonra ikinci sual, məsələn, burada belə bir sual idi. Deməli, feil bölməsinə aid sualdır demək olar ki və bir də sifətlə qarşılıqlı sual. Tip olaraq bu sual tipi çox güman ki, yenidən düşəcək sizə, amma təbii ki, sual başqa olacaq. Məsələn, bu sual tipini işləməyi mən sizə birazdan özümüz də bu tipdə bir sual hazırlamışıq sizlər üçün, onun üzərindən izah edəcəm. Sonra, məsələn, deməli, sintaktik təhlil. Çox güman ki, ya bu formada, ya da hər hansı bir cümlə üzvünün ifadə vasitəsi filan soruşa bilər. Yəni, cümlə üzvlərindən bağlı bir sualınız çox güman ki, olacaq. Tabeli mürəkkəb cümlə mövzusu, məsələn, 3 martda düşüb, 10 martda da bunun tipində çox güman ki, bir dənə sual görə bilərsiniz. Çünki bu tipdə sual hər il düşür, keçən ildə düşüb, bu ildə düşüb. Ona görə tabeli mürəkkəb cümlənin baş və budaq cümlənin bağlayan vasitələr, necə olanda baş cümlə birinci gəlir, necə olanda budaq cümlə birinci gəlir. Bunlar haqqında kanalımızda həm əlavə videolar var. Bu arada səsim, görüntü var, səs yox. Üzrü sayın. Hə, gülmək gələn, mənə də gülmək tutur. Deməli, videolarımız var. Axırıncı canlılarımızdan biri də buna həsr olunmuşdu. Tabeli mürəkkəb cümlənin bağlayan vasitələr. O canlıya da baxa bilərsiniz, məsələn. Orada bunların hamısını demişik demək olar ki. Sonra tərkibə görə təhlil, bir dənə düşmə ihtimalı yenidən var. Ola bilsin ki, başqa tipdə olar, amma tərkibə görə təhlil düşə bilər. Sonra fərqləndirilmiş sözləri nəzər alsaq, bu bağlayıcı köməkçinin tiksəsidir. Düzdür, burada ilə bağlayıcısından bağlı sual düşüb. Amma ümumiyyətlə, hər hansı bir köməkçinin tiksəsindən bağlı sualın düşməsi normaldır. Keçən ildə düşüb, bu ildə düşür, yəni bir dənə köməkçinin tiksəsi ola bilər. Məsələn, sizdən soruşa bilər ki, cümlədə hansı ardıcılıqla köməkçinin tiksələri işlənib. Məsələn, modal söz, ədat, bağlayıcı tipində belə suallar topluda da çoxdur. O tipdə suallar görə bilərsiniz 10 martda.
Və eyni zamanda, bax bu şəxsə görə cümlənin növləri hər zaman düşən bir sualdır. Ola bilsin ki, bunu tabeli mürəkkəb cümlə ilə qarışdırıb da verə bilərlər. Məsələn, tabeli mürəkkəb cümlənin baş cümləsi müəyyən şəxsidir deyə bilər və yaxud da budaq cümləsi tutaq ki, şəxsidir deyə bilər. Və eyni zamanda siz orada fikir verməlisiniz. Əsas ki ilə bağlanıb budaq cümlə birinci gələn cümlələr var ki, həmin cümlələrin tipini bilməlisiniz ki, baş və budaq cümlələrini rahatlıqla seçə bilərsiniz. Belə, bu sual dedik, sonra sifət çoğaltma dərəcəsi düşüb burada. Ola bilsin ki, bəlkə saydan düşər, bəlkə əvəzidən düşər. Yəni, bax, bu arada, bu mövzuda bir dənə sualınız yəqin ki, olacaq. Və burada yazılış tələffüzlə bağlı. İndi biz də bu tipdə bir sual hazırlamışıq. Bu tipdə də bir sualınız, məsələn, hansı sözün yazılış ilə tələffüz arasında bir fərq var, iki fərq var, üç fərq var. Belə şeylər yenidən düşə bilər. Ola bilsin ki, sırf burada indi tələffüzlə bağlıdır, sizə yazılışla bağlı düşə bilər. Deməli, orfoqrafiya ilə bağlı sual da düşə bilər. Burada isə, bax, bu demək olar ki, abituriyentlərin çoxunun səhv yazdığı sual budur, Venn diaqramından bağlı. Amma məsələ o deyil ki, bu sual Venn diaqramında bu dəfə düşüb, gələn dəfə sizə eynən Venn diaqramında düşəcək. Bəlkə klaster düşər, bəlkə, nə bilim, hansısa doğru yanlış cədvəli düşər. Amma yəni ki, belə bir tipdə sual təbii ki, sizə düşə bilər. Və vaxt demədən keçək sizlər üçün hazırladığımız, bunun üzərində, bunun uyğunluğunda hazırladığım 10 dənə sualın izahına baxaq. Deməli belə, birinci sualda nə deyir bizə? Xəbər vəzifəsində işlənən sifətlərdən hansı ismi xüsusiyyətini daşıyır? Yəni, biz xəbəri bilməliyik burada. Orada sifəti tapmalıyıq və eyni zamanda isimləşmiş sifət olmalıdır. Siz birinci ekranı saxlayıb özünüzü yaza bilərsiniz. Ardınca izaha baxa bilərsiniz. Bu sizin üçün daha faydalı ola bilər. Bu arada rəy bölümündə də axırda neçə dənə düzünüz oldu, onu da qeyd edərsiniz. Və birinci cümlədə deyir ki, bütün kənddə ad ilə tanınan bu igiddir. Cavab bu olacaq burada. İsmin xüsusiyyətini daşıyan, deməli, xəbər vəzifəsində işlənən sifət. Baxın, igiddir. Kimdir? Hansı igiddir? Bu. Kim igiddir? Deməli, bütün kənddə bu adilə tanınan. İndi fikir versəz, deyə bilərsiniz ki, məlum, burada xəbər vəzifəsində işlənəndə sifət isimləşmir axı. Burada məsələ həmin yəni, sifətin qarşısında bir dənə təyin edici sözün işlənməsidir. Məsələn, bu əvəzliyi burada işlənməsəydi, həmin söz sifətləşmiş, yəni igid söz isimləşmiş olmazdı. Məsələn, hansı köbrüsü variantlarda görəcəyik elə şey. Sadəcə burada təyin edici söz var deyə artıq buna kim sual verməli olur? Kimdir? İgiddir? Hansı igiddir? Bu igiddir. Belə. İsimləşib. Cavab adı B-yə baxaq. Əvvəllər dəcəl olsa da indi çox sakitdir. Baxın, sakitdir. Necədir? Sakitdir. Yəni, xəbər kimi olan sözlər isimləşə də bilər, isimləşməyə də bilər. Sırf sualına baxmalısınız. Necədir dedimsə, isimləşməyə. Sonra deyirlər ki, bala baldan şirindir. Şirindir. Necədir? Baxın, kimdir demirik? Şirindir, necədir? Deməli, isimləşməyib. Nə qədər qocalsa da, bu qocalmaq sözünü buradan dərhal atırsınız, çünki feildir. Qoca sifətdir, qocalmaq deyil. Ruhu hələ də cavandır. Necədir? Necədir dedik, bu da isimləşməyib, atırıq. Bu abidənin tarixi çox qədimdir. Qədimdir. Necədir? Hətta çox qədimdir deyəndə çoxaltma dərəcəsində olmuş olur. Bu arada cavabımız A variantıdır. Belə. Növbəti sualımıza baxaq. Bu, bilirsiniz ki, tabeli mürəkkəb cümlə, mən sizə bayaq da dedim, tabeli mürəkkəb cümlə ilə bağlı bir sual düşmüşdü. Həmin tipdə, eyni ilə o deyil. Təbii ki, orada bağlayan vasitələri eyni ilə sizə saxlayıb verəsi deyirlər sual kimi. Tabeli mürəkkəb cümlə ilə bağlı başqa bir sual. Məsələn, belə bir sual düşə bilər. Onun tipində bir sualdır. Nökər bu sözləri dedi ki, ağasına zərər gəlməsin. Cümləsi haqqında verilənlərdən biri doğru deyil, yanlışdır yəni. Nökər bu sözləri dedi ki, ağasına zərər gəlməsin. Nə üçün dedi? Ağasına zərər gəlməmək üçün. Əslində, məqsəd budaq cümləsidir. Birinci baş cümlə gəlib, ki ilə bağlanıb və sonra budaq cümlə işlənib. İstiqamət oxun, istiqamətdə dəqiq olmalıdır belə. Yəni, o da şərtdir. Sonra A variantda sxem verib, bu doğrudur. Halbuki orada, o birisi 3 martda olan imtihanda cavab elə belə bir sxem idi. Baş cümlənin xəbəri feilin əmr şəkli ilə ifadə olunmuşdur. Baş cümlə birinci cümlədir. Görürük ki, deməli, nökər bu sözləri dedi ki,
Dedi deməli əmr şəklində deyil, xəbər şəklindədir. Ona görə yanlışdır. Baxın, yanlışdır. Baş cümlə müəyyən şəxsdir. Budaq cümlə şəxsiz cümlədir. Bu da şəxsiz cümlədir. Hə, nökər bu sözləri dedi. Dedi. Kim? Nökər. Müəyyən şəxsdir. Ağasına zərər gəlməsin. Nə etsin? Zərər gəlməsin. Kimə? Ağasına. Mübtəda artıra bilirikmi? Yox. Deməli, şəxsiz cümləmiş. Bu doğru fikirdir. Problem yoxdur. Hər iki cümlə feili xəbərlidir. Dedi, zərər gəlməsin. Nə etdi dedi, nə etdi zərər gəlməsin. Bəli, feili xəbərlidir. Budaq cümlə, baş cümlə iki bağlayıcısından bağlanıb bayaq demişdik. Deməli, cavabımız nə oldu? B variantı. Əmr şəklində deyil baş cümlənin xəbəri, xəbər şəklindədir. Budaq cümlənin xəbəri əmr şəklindədir. Yəni ona diqqət eləsək, budaq cümlə əmr şəklindədir. Sonra üçüncü suala baxaq. Üçüncü sualda bizdən nə istəyir? Deyir ki, bir dəfə yenə deyirəm, özünüz ekranı saxlayıb yaza bilərsiniz. Sonra, həmcins feili xəbərli sadə cümləni göstərin. Həmcins feili xəbər işlənsin və sadə cümlə olsun, mürəkkəb cümlə olmasın. Sinifin ortasında və arxa tərəfində xeyli sınıq stul var. Var nə? Stul. Necə stul? Sınıq. Deməli, xeyli nə qədər? Sonra, harada? Sinifin ortasında və arxa tərəfində. İşte burada görürük ki, həmciz feyli xəbər olacaq. İki dənə xəbər yoxdur. Atdıq getdi. Dağlar, meşələr yaşıl libasa bürünmüşdür. Burada da bir dənə xəbər var. Bu cümlədə deyil cavab. Bizə lazımdır feyli xəbərlər. İki dənə olsun ən azı. Mətbəxtə plov qovurma, bozartma bişirilir. Bir tərəfdə isə cürbəcür salatlar hazırlanırdı. Bu cümlədə iki dənə xəbər var. Bişirilir nə edir? Hazırlanır, nə edir? Düzdür mü? Amma baxaq görək, bu mürəkkəb cümlədir, yoxsa sadə cümlədir? Bizə nə deyib? Sadə cümlə olsun. Mətbəxtə plov qovurma, bozartma bişirilir. Bişirilir nə? Bozartma, qovurma, plov. Harada? Mətbəxtə. Öz mübtədaları var. Plovla qovurma. Burada isə deyir ki, bir tərəfdə isə cürbəcür salatlar hazırlanır. Hazırlanır nə? Salatlar. İki dənə mübtədə xəbər varsa, bu tabiəsiz mürəkkəb cümlədir, sadə cümlə deyil. Sonra çıxış edənlər, çıxış edənlər müəllimlər, mühəndislər, həkimlər idilər. Burada həmçinin xəbərlər var. Mühəndislər idilər, müəllimlər idilər, həkimlər idilər. Kim? Çıxış edənlər. Amma bizə nə deyib? Feili xəbər olsun. İsmi xəbərdir. Atırıq. Maşın yerindən tərpəndi, adamlardan aralandı, şəhərə tərəf yönəldi. Baxın, burada fikir verin. Bax, nə etdi tərpəndi, nə etdi aralandı, nə etdi yönəldi, nə? Tərpəndi maşın, yönəldi maşın, aralandı maşın, yönəldi maşın. Nəsə ki, belə hamısı bir dənə mübtədiyə tabidir. Belə ilə də bu həmciz xəbərli sayılır. Özə feyli xəbərlərdir, tərpəndi, aralandı, yönəldi, feyli xəbərlərdir. Hamısında da bir dənə mübtədəsi var. Demək, nə olmuş olur? Həmciz xəbərli, həmciz feyli xəbərli, sadə, müəyyən şəxsi cümlə. Deməli, belə bir cümlə düşmüşdür təxminən orada. İndi hər hansı bir cümlə ola bilər, sizə sintaktik təhlildə bu və ya bundan fərqli cümlələr ola bilər. Deməli, bizə nə deyir burada? Direktor 10-cuların sinif rəhbəri olmuş Əkbər müəllimi ittiham etdi. İttiham etdi, nə etdi? Kim? Direktor. Kimi ittiham etdi? Əkbər müəllimi tamamlayıq. Hansı Əkbər müəllimi? 10-cuların sinif rəhbəri olmuş Əkbər müəllimi. Deməli, təhlil sistemi necədir? Mübtəda, təyin, tamamlıq, xəbər. Mübtəda, təyin, tamamlıq, xəbər. Cavab olur D variantı. Ehtiyatlı olmaq lazımdır. Çünki buraxılış imtahanı model suallarının içərisində Dövlət İmtahan Mərkəzi bu tipli sualda təhlili vermişdi. Amma sonra demişdi ki, birinci cümlə üzrünü çıxsaq yerdə nə qalar? Ona görə sualı tam oxumaq lazımdır. Birdən ola bilər də işdə elə bir şey atar. Qalarsız belə. Beşinci suala baxaq. Nə deyil bizə 5-ci sualda? Hansı sözlərin tərkibində 2 leksik şəkilçi var? Orada da bilirsiniz ki, tərkibə görə təhlil var idi. Ona uyğun da bir dənə, ona uyğun eyni sualı təbii ki, qoyası deyilik burada. Amma yəni, tərkibə görə təhlil sualıdır. Bu cürdə sual düşə bilər. 2 leksik şəkilçi olan sözləri götürür. Dinlə sözün kökü, ici leksik. Din deyil, dinlədir sözün kökü. Deməli, o deyil. Əl, ələ, ələk. Deməli, burada iki leksik şəkilçi var. Sözün kökü əl. Əl feil, daha doğrusu ismindən ələmək feili yaranır. Ələmək feilindən ələk feili. Deməli, iki leksik biri budur. Qaldırıcı.
Bax, orada düşen sözlerin biri qaldır sözüydü. Kökü səhv götürmüşdülər. Deməli, səhv eləməmsə elə idi. Yoxsa nə? Qaldır deyildi, başqaydı. Qaldır da vardı variantda. Deməli, qaldırmaq sözün köküdür. Qaldan qaldır yaranmır. Icı bir leksik şəkilçidir. Bu da deyil. Ha, qoparıldı nəticə cavabı. Deməli, yaraqlılar. Yaramaq feilindən yaraq, yaraqlılar. Bu söz biraz bəzən ola bilər ki, məsələn, başqa cür görünə bilər, amma yaraqlılar sözünün təhlili budur. Yaramaq sözü. Bir şey yarayır, yanımıza alırıq onu. Bizə yarayan şeyləri götürürük. Yaraq olur bizim üçün. Və yaraqlı. İki leksik, bir qrammatik. Bizdən iki leksik şəkilçi vardır deyir. Burada da var. İki leksik şəkilçi var. Sonra yaradırdı. Yaramaq feilindən yaratmaq. Ir indiki zaman. D da idi hissəciyidir. Yaramaq feilindən yaratmaq yaranır. Yəni bu demin son test toplusunda da var. Birdən ola bilər bu sözü başqa cür görərsiniz. Təyin ona görə deyirəm. Deməli iki leksik şəkilçi olan hansıydı? 2 və 4. Cavab oldu D variantı. Rahat sual idi. Ora uyğun bir sual salmışıq. Baxın, oradakı tipe uygun tələffüzlə bağlı size böyle bir sual düşe bilər. Çünkü 3 markta düşüb, burada da eynisi bu formada düşe bilər. Tələffüz yazılışından bir məqamda fərqlənir, iki məqamda fərqlənir, üç məqamda fərqlənir. Fəntgir sözü necə tələffüz olunur? Burada bir dənə dəyişmə var. Fəntgir. Deməli, bura qeyd eləsək, bunu aid edirik bir tələffüz fərqi var. Fərqlənmək sözündə deməli, burada K kimi tələffüz olunur. N samiti M kimi tələffüz olunur. Q da İ kimi tələffüz olunur. Fərqlənmək. Belə. Üç fərq yaranır. Üç fərqi üçə götürürük biz burada. Deməli, B-ni bura yazmış oluruq. İdea sözü fərqlənmir. İdea. Heç bir fərq yoxdur. Atırıq gedir cavabdan. Xoşniyyətli sözü. Niyyət sözünü xüsusən yadda saxlayın. Niyyət sözü dəyişmir. Y-nin biri düşmür daha doğrusu. Burada xoşniyyətdir. Bir dənə axırdakı L dəyişmiş olur. Bir fərq yaranır. Onu da atırıq hara? Bir fərqə. Bu neydi? D variantı. Aha. İki motorlu sözünə baxaq. İki motorlu necə tələffüz olunur? İki motorlu. İki motorlu. O A-ya çevrilir, L da R-ya çevrilir. İki fərq var. İki fərqi də yazırıq bura. Birə AD, ikiyə Y, üçə B. Cavabımız olur B variantı. Evet. Növbəti 7-ci sualımıza baxaq. Bu model, bak bayağı dedim, o gün de düşmüştü bu model sual, belə tipli sual. Bu tipli suallar biraz çətin tipli suallardır. Yəni o günkü sual da əslində çox rahat sual değildi. Həqiqətən uşaqlar indi yazıblar, bəziləri oxuyub bilir deyə deyirlər asanda. Ama bu, təsəvvür edin, 4 tane sual deməkdir. Elə bilin ki, bu xana bir sualdır, bu xana bir sualdır, bu xana bir sual, bu xana bir sual. Sən cavabları hep buradan doğru, buradan yanlış, oradan doğru, buradan yanlış. Yəni tip olarak bunu hər adamın ağlı gətirəsi sual deyil. Yəni çətin tipli deyə bilərik bu tipli suallara. Yəni buraxılışda da var idi belə bir sual. Mənim gözü tox adamdan xoşum gəlir. Nə edir? Xoşum gəlir. Kimdən? İndi fikir versək görün nə alınır burada. Mənim xoşum üçüncü növdür. Parçalaya bilmərik. Xoşu gəlmək frazeolojidir. Ona görə nə edirik? Əvvəlinə diqqət yetsə burada yerik al var deyə. O zaman mənim xoşum üçüncü növ olur. Xoş gəlmək frazeolojidir. Təkcə xəbərdən ibarət imiş. Belə. Sonra sənin açıq ürəkli olmağın xoşuma gəlir. Xoşuma gəlir nə edir? Nə? Sənin açıq ürəkli olmağın. Bu ikinci cümlə mübtədə xəbərdən ibarətdir. Birinci cümlə təkcə xəbərdən ibarətdir. Frazeoloji baxaq. İndi biz buradan birinci, baxın bu hissəyə qədər bu tipli sualları yaxşı eləməyin qaydası budur ki, aşağı keçmədən, yəni bu görürsünüz qaraxana, o kvadrat hissəyə keçmədən birinci üçbucaq hissənin doğru və yanlışını tap. Sonra digər sualın doğru və yanlışını tap. İki cümlə deyib bizə. Elə bil ki, iki sual deyib də belə deyim. Fərqli-fərqli. Baxaq, frazeoloji birinci cümlə üçbucaq haqqında deyib. Frazeoloji birləşmə ilə əlaqələnmiş şəxs əvəzli işlənir. Baxaq, mənim sözü şəxs əvəzli, frazeoloji birləşmə ilə əlaqələnib mənim xoşum. Ona görə bunu doğru götürəcəyik. Mübtədası buraxılmış müəyyən şəxsli cümlədir. Mübtədası buraxılmış. Birinci cümləni deyir də. Çünki üç bucaq arada verilib. Mübtədası buraxılmayıb. Ümumiyyətlə şəxsi cümlədir. Onun mübtədası yoxdur. Ona görə bu yanlış fikirdir. Sonra indi bu tərəfə, yanlış tərəfinə baxaq. Bir tərəfi sifətdən ibarət olan adi dərəcəli mürəkkəb sifət işlənmişdir.
A. Bir tərəfi sifətdən ibarət olan adi dərəcəli mürəkkəb sifət. Baxaq. Gözü tox sözünə fikir verin. Bir tərəfi sifətdir, tox sözü. Və adi dərəcəlidir ümumilikdə gözü tox. Bəli, baxın gözü tox sözünə. Bu da yaxşı yazsa bir dənə. Hə. Gözü tox. Deməli, göz sözü var, mənsubiyyət şəkilçisi var, tox sözü var. Düzdürmü? Tox burada sadə sifətdir. Bir tərəfi sifətdən ibarət olan adidir. Bu doğru fikirdir. Doğrudur. İndi keçirik ikinci cümlənin təhlilinə. Artıq burada doğru və yanlışları tapacağıq. Artıq kvadrat işarəsində olan cümlənin doğru və yanlış fikirlərini müəyyənləşdiririk. Deməli, cümlədə məsdər tərkibi ilə ifadə olunmuş mübtəda işlənmişdir. Sənin oxumağın məsdər tərkibi deyil, üçüncü növ təyin söz birləşməsidir. Bu bizi çaşdırmasın məsdər şəkilçisi. Birinci tərəfə əgər yəli kar şəkilçisi qəbul edibsə, ikinci tərəfdə məsdər şəkilçisi varsa, o zaman məsdərdən sonra da mənsubiyyət varsa, o zaman o ismi birləşmə sayılır. Yəni üçüncü növ. Sənin oxumağın, mənim gəlməyim, onun deməyi, bu tipli birləşmələr üçüncü növdür. Burada nə yazıb? Burada da yazıb ki, məsdər tərkibi ilə ifadə olunmuş. Deməli, bu yanlış fikirdir. 5-ə baxaq. 5-də bizə burada nə lazımdır? Yanlış fikir lazımdır. Mürəkkəb xəbərli müəyyən şəxsi, deməli, müəyyən şəxsli deyək, müxtəsər cümlə işlənmişdir. Mürəkkəb xəbərli müəyyən şəxsli. Xəbər mürəkkəbdir mi fikir verin görün. Xoşum gəlir. Xoşuma gəlir. Xəbər mürəkkəb deyil. Mürəkkəb sözdür. Amma mürəkkəb xəbər deyəndə biz cümləyiz kimi düşünməliyik. Mürəkkəb xəbər. Ona görə də bu yanlış fikirdir. Yəni mürəkkəb xəbər deyil, xoşuma gəlir. Mürəkkəb feildir. Mürəkkəb feil, sadə feil, düzəltmə feil və yaxud da mürəkkəb sifət, sadə sifət hamısı sadə cümlə yüzü sayılır. Yəni nitq hissələrinin düzəltməsi də mürəkkəbdə sadə cümlə yüzüdür. Burada yazır ki, mürəkkəb xəbərdir. Ona görə də frazoloji birləşmə mürəkkəb xəbər götürə bilmərik. Yanlış fikirdir. İndi biz doğru dediyimiz hissədə doğru fikir götürürük. Yanlış dediyimiz tərəfdə yanlışı götürəcəyik. Cavab olacaq 1 və 5. B variantı. Səkkinci suala baxaq. Cümlələrin birində 3 müxtəlif köməkçi nitq səsi işlənmişdir. Yəni, 3 müxtəlif köməkçi nitq səsi. Tutaq ki, biri qoşma ola bilər, biri bağlayıcı ola bilər, biri ədəd ola bilər və s. Yəni, 3 olsun amma dəqiq saya baxaq. 3. Bəxtiyar tüfənglə vurduğu ovu arvadı ilə anası arasında bərabər böldü ki, söz-söhbət olmasın. Deməli, tüfənglə vurduğu qoşma ovu arvadı ilə anası arasında. Arvadı və anası arasında. Bunu və ilə əvəz edə bilirik. Burada bağlayıcı. Buna yazın qoşma. Qoşma. Bu oldu bağlayıcı. Neysə. Sonra bərabər böldü ki. Ki də. Deməli nədir? Bu da bağlayıcı. İndi bizə deyir ki, 3 müxtəlif köməkçinin nitqisəsi. 3 müxtəlif dediyi üçün burada ikisi bağlayıcı olmuş oldu. A variantını atırıq. A variantı bizə lazım deyil. Təbii ki, ürəyindən keçir ki, ata və anası üçün hədiyə alsın. Aha. Təbii ki, modal söz, modal. Sonra keçir ki, bağlayıcı və bağlayıcı üçün qoşma. Deməli, modal söz var, 2 dənə bağlayıcı var, 1 dənə qoşma var. Deməli, 3 müxtəlif köməkçi nitq səsi var da burada. Fərqli nitq səsinə aid qoşma var, modal var, bağlayıcı var. Bağlayıcı 2 dənə var, amma olsun. Bizə 3 müxtəlif varsa var. Deməli, bu cavabdır. Daha səninlə görüşmək mümkün olmayacaqmı? Daha ədad səninlə qoşma da mümkün olmayacaqmı? Mı da ədad. Yəni, daha ilə mı eyni nitq səsi olduğu üçün bu 3 fərqli deyil. Düzü elə sevilən əri də mənimlə işləyir. Aha, düzü modal, elə ədad, də bağlayıcı, lə qoşma. 4 dənə fərqli nitq səsi var. Modal, ədad, bağlayıcı, qoşma. Ona görə 4 deməyib, bizə 3 deyib atırıq. Ay dayı, axı mənim heç nədən xəbərim yoxdur. Ay çağırışındası, axı ədad, başqa da köməkçi nitq səsi görmürük. Cavab yanlışdır. B variantı doğru cavabdır. 9-cu suala baxaq. Mən sizə bayaq demişdim, ola bilsin ki, növbəti imtahanda 10 martda əlavələrlə bağlı bir sual düşə bilər. Çünki burada durul işarəsi ümumiləşdirici sözə aid idi 3 martda, amma yəni təzədən götürüb ümumiləşdirici sözü salacaqlarına inanmıram.
Ona görə də əlavələr onun üçün yaxşı bir uyğun testdir. Verilən cümlədə hansı duruş işarəsi buraxılmışdır? Baxa, təəssüf ki, modal sözdür, bilirsiniz bunu. Modal sözdür, tının bir arada. Deməli belə, təəssüf ki, onu keçmiş sinif yoldaşını tanımadı. Onu keçmiş sinif yoldaşını tanımadı. Əlavə işlənir. Deməli, onu sinif yoldaşını. Tamamlığın əlavəsidir. Bəli, tamamlığın əlavəsi işlənir. Deməli, biz vergül tire variantını götürəcəyik. C variantı. Və 10-cu sualımıza baxaq. Venn diagramını orada başqa bir mövzuya qoymuşdular. Mən düşünmürəm ki, eynən həmin mövzuda Venn diagramı qoysun. Ona görə burada fərqli bir mövzu. Özdə ən çox düşən ismin o hansı ki, iki tip sözlər var idi. Bir qismi mənsubiyyətdə saitini itirirdi, bir qismi həm hal, həm mənsubiyyət. Ümumiyyətlə, saitlə başlanan şəkil çartıranda saitini, ikinci yazıdakı saitini itirirdi, bu mövzuya aiddir. Baxaq, deməli burada verib ki, Venn diagramına əsasən uyğunluğu müəyyən edirik. Beyni sözü var fikirlərin yazılışına, burada i yerində qalıb. Şəklin sözündə də şəkil sözündə i saiti burada bu hissədə, yəni ç və l samitlər arasında düşür. Onsuz da şəkil elə tipdəndir ki, halda da düşür, mənsubiyyətdə də düşür. Biz dəqiq deyə bilmərik ki, bu haldır, yoxsa mənsubiyyətdir. Çünki ikisində də itirir. Amma beyin sözü yalnız mənsubiyyətdə itirir. İtirməyibsə, deməli, bu i burada haldır. İtirsək də əgər buradakı yıdan sonraki saiti, o zaman onu mənsubiyyət hesab edərdi. Çünki onun, o beyin, alın, qarın, çiyin bu tipli sözdə ancaq mənsubiyyətdə saitini itirir. Cümlədə xəbər kimi işlənə bilməz. Yazıb birinci üçün. Düz deyir, çünki təsirlik halda da axı bu. Təsirlik haldadır. Mənsubiyyət deyil o. Hal şəkilçisidir. Təsirlik halda xəbər olunur. Doğru fikirdir. Doğru yerə yazılır yəni. Aid olduğu halı dəqiqlik də demək olmaz. Bunun halını dəqiq deyə bilərik. Görsünüz, iki arda yazılıb. Dəqiq deyə bilərik. Niyə? Çünki saytını itirməyib də. Bilirik ki, təsirlik haldadır. Ona görə o yanlış yerdədir. Bunu götürmürük. Üçə baxırıq. Hal şəkilçisi qəbul edəndə saytını itirir. Ortaq şəkil deməli xüsusiyyətdir. Hal şəkilçisi qəbul edəndə saitini itirir. Axı, beyin sözü hal şəkilçisini qəbul edəndə saitini itirmir. Ancaq şəkil sözü həm halda, həm mənsubiyyətdə itirir. Ona görə bu da yanlışdır. Ortaq cəhət kimi yanlış verilib. Mənsubiyyət şəkilçisi qəbul edib. Mənsubiyyət şəkilçisini qəbul edib 4-də deyir. Burada mənsubiyyət deyil. Mənsubiyyət olsaydı saiti itərdi. Amma buna biz mənsubiyyət kimi də baxa bilərik, hal kimi də. Ona görə də 4-ü götürə bilmərik, yanlışdır, ortaq cəhət deyil. Deməli, yərik hallı söz kimi düşünmək olar, yərik hallı söz kimi. Bəli, ikinci sözü həm yərik hallı söz kimi düşünə bilərik, həm mənsubiyyət şəkilçisi kimi. Çünki istənilən halda in artıranda mənsubiyyət də olsa, hal da olsa, orada sait düşmüş olur. Biz dəqiq deyə bilmərik bu dəqiqə, bu yərik haldadır, yoxsa ikinci şəxsin təkinin mənsubiyyətindədir. Düşünmək olar. Ona görə bunu doğru götürəcəyik. Daim özündən əvvəl yərik halı söz tələb edir. Bu nümunədir. Bəlkə özü yərik haldadır. Yərik haldadırsa daim özündən əvvəl yərik halı söz tələb etməz. Nə də heç mənsubiyyətdə daim məcbur deyil özündən qabaq yərik halı söz işlənsin. Ona görə o da onun üçün də yanlışdır. Cavab olur 1-5 və A variantı. Bu qədər. Əgər həqiqətən videomuz sizin üçün faydalı oldusa, videomuzu bəyənin. Kanalımıza abunə deyilsinizsə, abunə olun, paylaşa bildiyiniz qədər paylaşın ki, yoldaşlarınız da faydalansınlar. İmtihanda bəlkə kim bir qabağına çıxar, hələlik.